İlçin gedəndə həyətimizdən bir qızıl gül qopardı, apardı. Dedi baş üstə komandir, amma siz qalacaqsınız burada, dedim sən İlkinə çatdır. İlkin itirilməməlidir, İlkin itirilməyəsiz şəxs deyil də, yəni qəhrəman kimi bir övlad. Həqiqətən də komandirin vuran əlləri başqa şeydir, yəni döyüş meydanında. Vay, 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 vay. Müddətdən artıq hərbi qulluqçu dedim ki, İlkinini təcili çatdırmaq lazım xəstəxanaya. O, itiriləsi bir qəhrəman deyil. İlkin bizə lazımdır. Yeddisi, inanırsız, acizə, ani yuxuya, gözüm yuxuya getdi və çox təsirli bir yuxu gördüm. İlkin də son görüşümüz 2020-ci ilin avqust ayının 8-də səhər-səhər oldu. Biz İlkin 3 günlük icazə alıb evə gəlmişdi, 6-sı, 7-si, 8-i evdə idi. Siz təsəvvür edin ki, İlkinin gəlməyini biz elə toy bayram kimi qarşıladıq. Sanki elə bilirdik ki, İlkin bir də axırıncı gəlişidir, nədir bilmirəm. Qohumlarımız da təsadüfən gəlib bizə çıxdılar. İlkini həmişəki kimi yola saldım, arxasıca su attım, atası yola saldı. Apardı onu. İlkin gedəndə həyətimizdən bir qızıl gül qopardı, apardı. Bu bizim İlkinlə son görüşümüz oldu. Sonra mən İlkinin WhatsApp-da statusunu izlədim. Gördüm ki, İlkin getdiyi yolu çəkib qoyub. Heç vaxt o getdiyi yolu çəkib qoymazdı. Nəysə, onda ürəyim birtəhər oldu, amma yenə də özümü pis fikirlərə yükləmədim. 2019-cu ilin avqust ayından İlkinə tabur komandiri təyin olunmuşam. Oyla xidmətimiz 2019-un avqust ayının axırlarından başlamışam. Bələ mən xidmətə başlayandan biz taburumuz ön xəttdə idi, tərtərdə insanlar hissədə və düşmənlə üz-üzə yerləşən bir taburun komandiri olmuşam. İlkin də orada tam komandiri. Vəzifəsində xidmət eləyib, çox vətənpərvər, çox millətini sevən, xalqını sevən bir qəhrəmandır. Onun xidmət dövründə, sülh dövründə, müharibə dövründə, yaşadığımız dövrdə yetişdirdiyi əsgərləri, onun ehtiyatda tam komandiri kimi gənc əsgərləri ona həvalə olunmuşdu, gələn gənc əsgərləri ona verilirdi. Orada onlara ön xətt üçün həm dərslərində, həm nizam intizamında, həm keyfiyyətli bir komandir kimi onları əsgərlərə yetişdirirdi. Telefonda ara sıra qısa-qısa danışıqlarımızda deyirdim ki, İlkin ancaq irəli, İlkin ancaq irəli, sən qalib gələcəksən, sən evə qalib dönəcəksən. Mən heç inanmırdım ki, o şəhid olacaq. Heç özümü o fikirlərə kökləmirdim də. İlk döyüşümüz 29-cu sentyabr 2020-ci ildə oldu biz. Ağdərə istiqamətində bir yüksəkliyi vardı. O yüksəkliyi ələ keçirilməsi, ondan da sonra Ağdərə istiqamətinə uzun planlaşdırılmışdı. Həqiqətən də İlkinin orada şücaəti və şəxsiyyəti arxasız aparmağı həqiqətən də əvəzsiz idi. Ancaq ayın 6-sı oktyabrda İlkin son dəfə bizə zəng elədi. Orada bizimlə danışdı, görüntülü danışdıq. Mən həyətimizdə nə var, hər şeyi İlkinə göstərdim. Talvarda üzüm saxlamışdım balam üçün. Ki, biz bu biz yemişik, bunu da İlkin üçün saxlayım, torbalara taxmışdım belə ki. Balam gələndə balam qismətidir bu. Sən demə, heç o da qismət olmadı İlkinə. Danışdıq. Mən gördüm ki, uşağım nəsə belə çox kədərli danışır. Çox döyüş əməliyyatı yerinə yetirdi. Məsələn, İlkin komandiri oktyabrın 3-ü yaralandı və İlkin qaldı komandir əvəzi. 29-u tarixində də ki, şəxsiyyəti götürdü,
və irəli. Və onun yanında da bir zabit vardı, baş leytenant Əhmədzadə, Əhmədli Orxan. Bir yerdə öz tağımlarını götürdülər, hücuma keçdilər tanklarla bir yerdə. Tanklar qabaqda, onları tankların arxasıyla hücuma. Və orada düşmən üzərinə hücuma keçəndə və əlbəttə düşmən də qoyub qaçırdı, düşmən də qorxurdu ki, gələn dayanmır. Artıq danışığın qutaracağında mən sanki hiss elədim. İlkinə dedim ki, ilkin telefonu üzvə tut, mən səni öpüm. Və mən son dəfə balamı telefonda öpdüm. İlkin üşüyürdü, danışanda əynində buşlaq da var idi. Mən dedim, İlkin niyə üşüyürsən, şərfini niyə taxmamsan? Dedi ki, ana, əskər, zabit yoldaşım yaralanmışdı, şərfimi onun qoluna bağladım, göndərdim hospitala. Bu 11 gün ərzində onsuz da mən rahat yuxu yata bilmirdim, oğlum üçün çox narahat idim. Gecə səhərə qədər dualar oxuyurdum, balamı Allaha əmanət edirdim. 7-si inanırsız acizə ani yuxuya, gözüm yuxuya getdi və çox təsirli bir yuxu gördüm. Yuxuda ölən bir insanın bizim həyətimizə tərəf gülə-gülə, belə üzü nurlu bir şəkildə gəldiyini gördüm və oyandım, yuxumu suya danışdım, heç kəsə danışmadım. Qorxdum ki, yuxum çin olar. İlkinə zəng eləməyə başladım, gördüm ki, ilkinə zəng çatmır. Ki, hətta gecə də yatmırdım, üçə qalmışdı ona zəng elədim. Onda sadəcə bir səsi gəldi mənə qırıq, heç başa düşmədim ki, nə dedi mənə. Bir də nəsə belə başa düşdüm ki, səni ana sonra yığaram. Əsələm. Mənim bir postun ələ keçirilməsi zamanı ilkin hücuma keçən zaman düşmənin əl qumbarası atdılar ona qarşı və o əl qumbarasından yaralandı və yaralanmağına baxmayaraq orada yaralı-yaralı mübarizəsini aparırdı. Və əlbəttə ki, düşmən komandir heyətini çalışırdı ki, sıradan çıxarsın ki, şəxsiyyət başsız qalsın, amma ilkin ona baxmayaraq özünün şəxsiyyətin yanında, əskərlərin yanında bir ruza vermədi ki, bu nəsə yaralıdır, ağrıyır və düşmənin də növbəti bir gülləsinə tuş gəldi ayağından. Yenə də o insanı, necə deyərlər, mən bir ağrısın, məni tez çıxardın, o sözlərini mən ondan eşitmədim. Və biz onu oradan döyüş meydanından çıxartdıq, yaralarını sarayanda mənə qayıtdı, tutdu əlimdən, sıxdı ki, komandir, anamın nömrəsi budur, anama zəng edin, deyin ki, ilkin şəhid oldu. Və mən Əhməd Zaməddinə müddətdən artıq hərbi qulluq etdim ki, ilkinini təcili çatdırmaq lazım xəstəxanaya. O, itiriləsi bir qəhrəman deyil. İlkin bizə lazımdır. Çünki ilkin həqiqətən də itiriləsi insan deyildi. Və o da təcili ilkini bir nasılka kimi bir şeyin üstünə qoydu, tək başına və döyüş meydanına. Biz həqiqətən də düşmən üzərinə bir xeyli yerilmişdik, yardasa bir kilometrdən yuxarı irələmişdik. Orada da ki, heç bir texnikanın, heç bir skorunun ora müdaxiləsi ya gəlməsi qeyri-mümkündür. Onu ancaq əllə, güclə, şəxsiyyətin gücünə aparılmasıdır. O da sağ olsun və çatdırdı, skoraya qoyub yanında oturub, düz xəstəxanaya kimi və orada ilkin başlayıb ki, Zaməddinə nə deyib ki, Zaməddin, daima zəng elə, ya anama zəng elə, deyin ki, ilkin şəhid oldu. Amma yenə də ilkin yolda deyib ki, anama zəng eləyin, deyin ki, mən şəhid oldum. Və sonda artıq gözlərini yumana yaxın deyib ki, baxın, siz də görürsünüz, üstümə qərənfillər yağır, bu mənim balamın son sözləri olur.